O kızla evlenmek istemiyorum. Eğer ben toy günü fikrin değişirse demeli böyle çıkıyor ki kızın neyse bir zibili var daha. Ay pa, sen ne danışırsan? Dünya dəvəlikdir. Qaqay, sən alma səbnəni, get kef elə, bu belə olacaq. Kızı istemirdin ha? Kız niye toy eləyirdi? Birdenbire ne oldu sana? Dedi ki evde işten aparma yok. Hə. Sonra da Hə. Danış da bir görüm. senin iki tane güzel kızın var. Az da olsa irəliləyiş Gözünü de. Fikrini niye değiştin? Təzə eşqə düşdü, ay bacısı. Küçədə qalan Suğranın o qızına gözü düşdü. Ola bilməz, ayma. Sen ne danışsan? Ürəyimə dammışdı. O ağzı sulana sulana o İsritəyə baxanda dalağım sancdı. Hem de vurublar. Ne kişisin sen? Harda, necə? Kim vurub onu? Kızın kardeşi gəlibmiş eve. Ne güllə ilə vurub onu? Ne yok da bıçaqlayıb. Vurdu beni acılı. Sana dedim ki açardan oynama. Demedim sana açardan oynama. Dedim yoksa yok. Hay Allah. Ağlama. Kendimi yandım. Mama. Ayma. Hemi. Ay Hemi. Reis, Allah'ın olsun harda olsun. Ay ki, sen de nağıl Vallahi danışırsan. billahi. Senin oğlun cinayet işi görüp adam bıçaqlayıb. Sen onu gizledirsen. Sen bilirsen ki buna göre məsuliyyət daşıyırsan. Reis, Allah'ın olsun harda olduğunu bilmiyor. Kardeşi de onu aktarı tapa bilmiyor. De gel. Ha gel görme. Ha ne oldu? Taptın? Hardadır Kardeşin kardeş? hardadır? Ben ne bileyim, hep bilsem yanında olardım. Allah'a şükür. Şükür olsun ki yaran çok değerli olmayıp. Şükür olsun. Sen onu biabır eləmsən. Ona kalsa onun küçük kardeşi beni vurup. Значит, мы квиты.
Salam. Necəsən? Yaman yorulmuşam. Bu üzrə bilmədim, uğraşır. Hə deyəsən ürəyi həbsxana düşüb. Mənim ürəyimə həbsxana zad düşməyib. Nə də həbsxanadan qorxmuram. Bir dənə mama görə narahatam. Bir də Günel deyirsən? Narahat olma, danışarım. Səbinə ilə danışsın da. Səbinə yazıq o haydadır. C deyərəm eşitsən, Aytənə. O danışar. Nə Aytən? Bizim Aytən yoxdur. Hə, sənin dərin ölən Aytən deyirsən. Ondan yaxşı qız tapadaqsan, aldı onu. O kimdir? Səid. Hə. Gəl Səid. Necəsən, Murat? Necə olacaq? Gördüyün kimi. Hə, qorxma, yaxşı olar hər şey. Nədən qorxacam, Yoxsa öz əziyyətimə yazığım gəlir. Neçə vaxt bu yarışa hazırlaşam, sabahki döyüşə hazırlaşam. Məni yandıran odur. Bu uğraş da gəlib buradan çıxdı. Eşitsən? Sən bu yarışa neçə vaxt hazırlaşdın? Sən sabah döyüşməlisən, başa düşsən mən? Adam vurmuşam, adam bıçaqlamışam. Kimdir məni yarışa qoyan? Gəlib məni ringdən aparacaqlar, Bəlkə də. Bilmirəm. Amma yarışdan sonra aparacaqlar. İstəmirsən döyüşmək? Niyə istəmirəm? İstəyirəm. Onda sabah döyüşəcəksən. Sən neyniyək? Sən get yeməyi al, su al. Sən bir də evə zəng elə denən ki, gez gələcəm, yaxşı? Yaxşı. Dur məşq eləyək. Dur. Bu doğğa soyub. Qapağını bağlaya bilərəm. Vermiş ildir toyub. Ay mama, həmidə bunlar olmaz. Yağını az tökmüşəm. Heç nə olmaz. Kuru yemek olmaz ona. Heç nə olmaz. Biraz da bax bir iki Mama dənə. xəmirdir bu. Niyə olmur? Onlar uşaqdır. Bu meyveden başka bir Heç nə. Meyvəni də ayrıca qoyaram. Ay mama. Sən get qapını aç. Ay, səndən olsa hamısını özün yeyərsən. Apararsan, nə var? Heç nə yox. Ay mama. Mama həmiddir. Həmid nə gözür? Az həmid nə Gözür. Həmid. Sağ ol həmid. Nə tez çıxmısan? Berekallah. Həmid. Berekallah. Gözləri bırax, buyurun çıxmısan özün. Ben de görüşmüşsün. Nece darıkmıştım bu herif. Yaş. Biraz uzandıra yatsın ha. Yok, Gel otur orada da. Orada. Gel otur bu herif. Görüşürüz. Şükür, sağ-salamat gəlib çıxdılar bala. Əziyyət çəkmə. Əsas odur. Nə dərsən ayımma? Otur, otur. Darıxmışdım anlasın. Mənə bir almalı görüm. Bir dakika. Aha. Sağ ol. Yaxşı. İndi nerede planımız? Biz kaydırır mı? Hə, yox. Niye? Biraz işlərimiz var, bax. İşi bizim ne işimiz var ya? Həmid, Hə, mama. mənim balam. Deyirəm, bəlkə tökəsən daşa ətöyündən, hə bala? Barışasan, evlənəsən Səbinə ilə, hə? Valla düşmənçilik yaxşı deyil. Allah vurmuşdu onları mama. Gəlib adam kimi danışmağa bəzi bıçaq çəkirlər. Qudurmaqlarına bax. Mama, nə badə ki, bunlarla barışasan. Eşitdin məni? Bu da mənim ağıllım, görürsən. Nə olub ki? Bəs sən bir də o nəsə eləsəydilər, neyniyərdin? O. Görsən, düz deyir. Eşitdin? Hayır, çayım var. Çay istəyirsən? Həm çay içsən? Yox, bacı, yox. Ayma, çay içsən? İçmirəm. Gedim ora. Görəcək günlərim var. Uşaqlar başımı oynatacaq mənim. Git saçmışsın. Hı? Sen alış değil. Olmasın bu olsun. Ya komşular yoktu. Gülmezler sana. Ayıp diye sana söyle. Hə, kişi. Toy eləməyə gəlməmişdi. Eləyirik də. Evdə də. Çox sağ ol, şükür.
Mən heç nə başa düşmədim, heç nə. İqbal. Sən o söz söhbətlərə fikir vermə. Hamısı boş şeydir. Gördün o gün. Gecə qızı evdən bayıra çıxara bilmədim söhbət eləməyə. Çıxardı da, niyə çıxmadı? Bax, böyük iş olub ha. Gör Gör mən nə günə qalmışam ki, uşaq məni vurur. Aşı, mən başa düşürəm. Onlar ağılsızlıq eləyiblər. Amma sən də düzgün eləmişsən axı. Cəmaatın namusuna ilişirsən, Cəmaat namussuz zatdır be, hə? Nə? İş olsun. Eybi yoxdur. Sağ ol, çox sağ ol. Belə yaxşı oldu. Dostu düşməndən ayıra bildik. Mən onları nakazat eləyərəm. Elə bir toy eləyək ki, səsi qulaqlarından getməsin. Nə? Nə toy? Gülü, qurban sənə. Hə. Özün bilirsən də, məni evləndirmək qəliz məsələdir. Amma mən qərar vermişəm artıq. Evlənirəm. Kimi ilə? Mən Əminəni alıram. Kimi? Əminəni. Bu nə danışır? Hı. Həmid, sən başın xarab olur. Ha? Niyə Gülü? Necə niyə? Onun anası, bacısı haqda gəzən söhbətləri eşitməmsən? Gülü, qurban olaram sənə. Bu mövzuda mən onunla danışmışam. Aramızda söhbət olub. Mən Əminəni alıram, onun anasını, bacısını yox. Gözümüz aydın. O qız bu evə gəlin gələndən sonra əgər anası gilə getsə, mən onun ayaqlarını qıraram. Oh! Elə deyil. Ha! Əmrt vurma məndən. Yekə oğlansan. Mama onsuz da razı olmayacaq. Niyə? Niyə Gülü? Nə niyə? Nə niyə? Gül bilmir. Neyse, fikir vermə. Fikir vermə. Düz ölər. Hə. Yox, Həmid evdədir. Yox, özü qaçıb xəstəxanadan. Həkim buraxmır. Yox, rəngi rufu yaxşıdır. Yox, narahat olma. Hə. Yox, deyib ciddi heç bir şey yoxdur. Yaxşı. Hə. Sonra zəngləşərək ətraflı danışarıq. Sağ ol, sağ ol, çox sağ ol. Kiyev. Kiyev. Mama. Ay mama. Sənə bir xəbərim var. Mən evlənirəm. Mən Əminəni alıram. Nə oldu ya yenə? Bilirdim ki, bu sözləri mənə deyəcəksən, Həmid. Hə, nə olsun, Mən razı deyiləm. Yadından çıxart. Niyə axı? Niyə ay mama? Niyə razı deyilsən? Dünyasında razı olmaram. Mən səni ona görə böyütməmişəm ki, gedib pozğunun birini alıb, sümüyümüzü iç sümüyünə calayasan, bildin? Mama, nə istəyirsiniz bu qızdan? Gülü də sən də elə yapışmısınız dediyinizdən. Nə istəyirsiniz axı? Həmid, özümü öldürərəm. Bu bir qeyrətliyə qol çəkmərəm. Bildin? Buna bir bax. Əminəni alır mənim üçün.
Ay mələk, gəl təxtiyi qoy yerə. Əşi, olan oldu, keçən keçdi. Özün razılıq vermisən ki. Ürəyimizdə arzumuz var, həmdin toyunda əl qaldırıb oynayaq. O kişinin ruhu da şad olar, ay mələk. Yox. Toy olmayacaq. Vəssalam. Səninlə söz güləşdirməyə dəyməz. Papa? Yani gözəl qızım, yaxşı ol elə oğlum. Yaxşı bax. Ay Gələcəyimiz ba. də var. Nədir qızım? Papa burada niye oturmuşsun? Biraz yorğunam qızım. Yorgunsan, geç biraz uzan dincel de. Keçsin papa biraz dincəlsin. Ay, Əminə, Aycan papa, bəs Nərminə hardadır? padrugası geldi. Padrugası gibi. Kızım. Papa səni də, Nərminəni də çox istəyir mənim. Bəs mama, Elə mamanı da mənim qızım. biz de seni çok istedik. Papa siz çox istəyir. Əhməd, sən niyə danışmırsan? Niyə bir söz demirsən? Mən nə deyim Əhməd? Məsləhət özünündür. Belə eləmisənsə deməli bir şey bilirsən. Ala, sən niyə sakit durmusan? Dillən də, bir şey dinə də. Mələk xala, mən üzr istəyirəm, müdaxilə edirəm. Bilirsiniz vəziyyət necədir? O siz deyən dövr qaldı keçmişdi. İndi tam başqa bir zaman. Düzdür, adət, ənənə, bunlar yaxşıdır. Amma həmini də nəzərə alaq. Körün sevən göyçəklər. Bəlkə də hardasa o qızı almaqla Həmid alicənablıq edir. Həmid belə alicənablıq eləyəndisə, elə o gül kimi qızı alardı da. Daha adını bədnam edib atmazdı. Amma yaxşı da, bəsdir, qurtardığım söhbətləri. Mən əmdən alma, bəssalam. Almayacaqsan. Onda mən də gedirəm Rigaya. Bir də mənim ayağım bu qapıdan içəri girməyəcək. Hazırla beşlərimi. Hara gelsin bu halda? Nə olub ey Alman? Ölüb eləyən deyiləm. Mamaya da dinən ki, onun bundan sonra mən hatta oğlu yoxdur. İbo, dur getdik. Həmid! Həmid! Səndə 1 qram hövsələ denişə heç yoxdur ya. Sən deyirəm ki, 50 min də verim ki, bir balaca özü boğdur özü. Hövsələ qalar adam ya. Tut bunu görüm. Sağ ol xanım. Riga'ya 2 bilet. Aha. Ver görüm sənə. Ha? Saat 8 sərf elə. Al getsin. Aha, eyb yox. Alo. Nə danışırsan? Ola bilməz. Bir dəqiqə gözlə. Götür pasportları. Gedəsi olmadıq. Mama razı salıblar. Razıdır. Doğru. Allah.
Xala, üzr Hər gün istəyirəm, gəlsin. gedəsi olmadıq. Gibi. Hər gün Bağışlasınlar, gəlsin. atlar. Ətraflı danış görün, nə olur. Конечно. Mələk olsun, şərt qoymasın. De görün nə şərt elə. Olmadı ki. Yaxşı. Gəlim danışarıq hamısını. Sağ ol. Nə oldu? Həki. Amma razı qalıb da. Razıdır hər şeyə. Vəssalam. Keçək. Bilirsən nəsə. Götür. Gəl. Gəl məndən. Gəl dalımca. Çox şeylər öyrənəsən. Aa, Mahir getdiyə biz nə ilə gedəcəyik? Mahir gedib bu dəqiqə gələr. Evə getməyə problem var və ya. Dən görək. Sağa da şu Mahir, uzaqdasan? Qayıt gəl. Yox, getmirik. Qayıt gəl. Gəlir, gəlir. Götür, gəl. Getdik. Gel gel. Onu mama. Otaqda. Gel gel. Mama. Ay mama. Mama. Ay mama. Mama. Mənim mamam, çox istəyirəm səni. Ay mama. Çox sağ ol. Bir dənəmsən sən mənim, bir dənəm. Bilirdim hər şey yaxşı olacaq. Gülü, mama. Bax elə indi bu dəqiqə durub gedir selçiliyə. Nə? Ayağım da dəyməyəcək o xarabıya. Re, qoy, Əleyçinin qıl verəni getsin ora. Sağ ol mama. Əleyçiyə qıl verən də olduq. Ay mama. Niyə axı? Nə oldu birdən-birə? Sənsiz elçilik ola? Həmid. Mələk xala düz deyir. Ne üçün getsin mələk? Elçilərim var. Bacı, bibi, getsinlər də. Gülü, bibiyə də xəbər elə, görüşün ilə indi gedin elçiliyə. Yubatmayaq bu məsələni. Bizim də işimiz, gücümüz var axı. Gəlib, avara kimi oturmuşuq burada. Düz deyil? Düzdür. Mələk xala, vallahi bu dəqiqə heç sənin təqaüd deyəcək ki, çal gedək. Ne yiyeceksiniz ha? Hadi ki evlenmesini koy, evlensin da. O Zərringildə öz yerlərini bilsinlər. Axmaqlar. Görsən. Ay Allah. Elə bil ki, xalqın acığına evlənir. Öz də gör kimlə. Kardeşim. Aha. Bunu da içirəm. Sənin yeni ailənin şərəfinə. Hı? Çay da. Allah sizi xoşbəxt eləsin. Çox sağ ol. Axı ki dedik elədim də. Amma səndən mənim gözüm su içmir. Niyə? Yəqin ki də bu qızdan atqaz eləməyəcəksən. Yəni fikrimi dəyişməyəcəksən. Məzələnirsən, bu dəfə konkret deyə. Bax. Bu dəfə mən axtardığım qızı tapmışam. Uşaq vaxtından arzuladığım, illər boyu axtardığım ideal qızı tapmışam. 100% deyə bu dəfə. Tək elə olsun. Mən bu İraya nə deyəcəm görəsən? İr ya.
Qız elə bilir onu alacağam. Özü də atası bizə lazımlı adamdır ya. Vot. Gedib atasına desə, bizim bütün Riqadakı biznesimiz öldü. Yox. İnanmıram ortasında nəsə desin. Çünki o en azından səni itirməkdən qorxar. Həmid. Yaxşı yadıma düşdü. İra demişkən, Antuf məni yığılıb boğazayı. Əl çəkmir, daha mazgilərimi xarab edib mənim. Market almaq istəyir. Ki, neçə dəfə dedim, satmıram da. Nə istəyir axı? Hədən əl çəksin də. Başa düşürəm, mən də bunları deyirəm, amma məni eşitmir. Sənin nömrəni istəyirdi, mən də vermədim. Yaxşı eləmişsən. Amma gəliblər Bakıya. Bakıya gəliblər. Özün yola sal getsin. Ay kişi, mənlik deyil. Onlar məni eşitmirlər. Ümumiyyətlə, məni başa düşmək istəmirlər. Onlar səninlə söhbət etmək istəyirlər. Sonrasında səni gözləyirlər. Bugün git görüşərsən. Yaxşı. Orada yol gəliblərsən. Axşam gəlib görüşərəm. Axşam o çox ciddi məsələdir. Git görüş de, git görüş canımız qutarsın bu mənimlə. Hə? Yaxşı. Bizim biznesimizin şərəfinə. Ay Allah. Səbiş, o ki Arif kabinetdən çıxdı ya. Necə şöhrət yaxınlaşıb ona sözü atdısa, uşaq rəng alıb rəng verdi. Bizdən indi bir gülmək çıxıb bir gülmək. Heyf dayı sən gəlməmişdin. Səbiş, sən də belə çox qalacaqsan. Nə vaxta kimi bu indi olacaq? Yaşayırsan sən? Çıx get dərsə, get, gəl, di, gül. Bəsdir də. Yaxşı, bəs sənin xalanla niyə danışmırsan? O neyniyib sənə? Hamısına çox olsan xoşbəxtliyi istəyirdi də. Nə bilsin ki, belə olacaq? Qızım, gəlin bir tikə çörək yiyin. Yox, Ayzərin xala, çox sağ ol. Acı deyiləm. Sərdən bir stəkan çay da içməyib. Bəlkə sənə baxıb bir tikə çörək yedi. İstəmirəm. Peki, biraz sən. Dedim ki, istəmirəm. Bəsdir qızım, bəsdir. Onsuz da ev yıxılmışlar, evimizi yıxıblar. 3 balamdan biri əllə yağlı idi. Sən də bizi tamam Kemal öldürmə. Dur kızım, dur. Dur ərzünə su qır. Gəl bir tikə çörək, gəl. Sən zəlil olasan mələk, zəlil olasan. Bəsdir! Bəsdir! Qulaq asma günah. Səbiş, qulağını söylüsün də Səbiş, bəsdir. Nə olur, bəsdir, ağladın. Все. Səbiş, все. Səbiş, все. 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 Qurban, все. Səbiş.
Bəlkə sabah parkmarskaya gedək. Qaqara sən də saçlarının ucunu kəsmək istəyirdin, hə? Gedər park bulvara, paltalara baxarıq. Tezə kino çıxıb tezə kinoya baxarıq. Acısa McDonald's-a gedərik. Sən ki xoşlayırsan. Ay Səbiş, çıxdı bu dörd divar arasından da. Nə qədər oturacaqsın? Bəs alınmır, başa düşürsən? Alınmır. Hamı mənim haqqımda milyon dənə şey fikirləşir. Hamı fikirləşir, Allah bilir, mən onlardan nə tələblərim olub ki? Toy günü məni atıb gediblər, başa düşürsən? Nə danışırsan, neysən? Kimə elə fikirləşə bilərik? Tərbiyin göz önündədir də. Cavit də bədbaxt oldu, türbəyə düşdü. Bax, nəydi axı onun günahı? Səbiş, Cavidi sən məndən yaxşı tanıyırsan ki. Bilmirsən ki, o oradan çıxacaq. O hər şeyi ki, oradan çıxacaq. Cəmatı su tapıb suz gətirər. Ona görə narahat olma deyməz. Bəsdir. Bezmişəm. Söz Səbiş, sakit. Deyməz axı, qutarda da dayı. Nə olsa yaxşılığa doğulu olur. Səbiş, özür dilərim. Su gətirim sənə. Bilirdim. Bilirdim ki bu keleği var. Bu da sübut. Evlenir. Konuştu gibi de fahişenin kızını alır. O Ayşalarda. Səbirin özüm alacağım. Mən də hayda, sən də hayda. Qələt eləyir bu qar. Bu qara mənə nə? Ay, yandım. Yandım, ay Allah. Yandım. Ben bilirdim. Bilirdim ki oğlan seçilmeyecek, bilirdim. Bu ne sübut? Seni alır, toy eləyir. Komşusu da çok. Kızını Ayşalar da. Ayşalar da, ay Allah'ım. Gel. Olar rəis. Hə, Cabbarov. Müəllimin işi nə yerdədir? Əyləş. Hə, bacısı oğlu aparıb evi. Tutmusunuz? Hə, qəti rəis, aşağıdadır. Müəllim özü də bacısı ilə gəldi. Sizi görmək istəyirlər. Məni niyə görmək istəyirlər? Nə şikayətləri var, ərzə yazsınlar, baxarım da. Yox, rəis, əksinə. Xahiş eləmək istəyir ki, buraxasınız onu. Niyə? Özü də deyir ki, bilsəydim bacı oğludur, heç ərzə yazmazdım. İndi də ərzələrini geri almaq istəyirlər. Dəxli yoxdur. İstəyir bacısı oğlu olsun, xalası oğlu olsun. Oğru cəzasını çəkməlidir. Onlara deyinə ki, rəis məşğuldur. Yola sal getsin. Baş üstə rəis. Bəs o təzə bıçaqlanmadan nə qədər var? Bir şey öyrənə bilmirsən? Rəis, orada namus məsələsidir. Vuran özü də idmançıdır. Yaxşı da idmançı deyirlər ha. Bacısına görə... Zorlayıblar? Yox. Deməli, bəy toy günü gəlib deyib ki, evlənmirəm, vəssalam. Bu da gedib vurub. Biz də qohumdular, rəis. Vuran özü də imkanlı adamdır. Kimdir ki? Kruplu biznesmendir. Rigada çoxlu firması var. Rigada. Şəhəri də zəncir kimi dolayıblar bir-birinə. Deyilənə görə diasporada da vesi var. Nəysə, uzun söhbətdir rəis. Heyf belə işlərə görə statiya yoxdur da. Yoxsa... Buna necə? Tutmusunuz? Axtarırıq da rəis. İğnə zətdir benim axtarırsınız. Mən bilmirəm. Axşama kimi onun burada olmağını təmin edin. Baş üstə rəis, oldu. Salam aleyküm, salam. Salam Rəşad, nə var nə ya? Oldu rəis, baş üstə. Gedə bilərsin. Salam rəis, olar. Çox sağ ol, çox sağ ol. Gəl görün. Salam baba. Salam. Haradasan bala? 3-4 gündür evə də gəlmirsən. Gəzirəm Nay baba da özüm üçün. O nə bakıdır saxlamısan? Baba, yaxşı da, indi belə moddur da, bilirsən axı. Ver bunlar.
Papa, işler necədir? Onu senden soruşmaq lazımdır. Xeyirdir. Baba, biraz mənə pul lazımdır. Yaxşıdır da. Sənə pul lazım olanda gəlirsən buraya heç olmasa üzvü görürük. Arada bir evə get. Evdəkilər də üzvü görsün. Ey baba, yaxşı da. Biraz pul lazımdır. Ver çıxım geyim də hemen. Mən başa düşə bilmirəm. Sən bu qədər pul hara xərcləyirsən? Ne edirəm? Heç də gəzirəm. Heç kimlə işim yox. Cavan oğlanam da. Kriminalım da yoxdur. Yox, gəl bir olsun da. Bezdirmisən sən məni. Alo, mən pula görə demirəm ya. Sənə görə deyirəm. Nə qədər? 2000, 2500. Nə? Sən maşın alırsan yoxsa ipotekaya ev götürürsən? 2500. Ey papa. Bəsəndir. Papa. Saat 12-də evdə o. Papa, yurfaqda oxuyuram. Dərslərə geyirəm. Gələn də Londonda instituta girirəm. Ne istiyorsa da məndən. Saat 12-də evdə ol. Yaxşı, yaxşı. Gedim mən. Gel. Sağ ol. Xoş getdin. Sağ olun, sağ olun. Sağ ol Rəşad, sağ ol. Hə. Biz gedirik bowling oynamağa. Hə. Hayır, ürəvi istəyirsə siz də gəlin ora. Amma biz əvvəla evə girib əlimizi dəşəcəyik. Sonra. Oldu, yaxşı işin ol. Ha, necə oldu? Əlimizdə də Murat. Əla, super. Salam. Yaxşı, sən necəsən? Əla. Amma nə yox? Hər şey yaxşıdır. Səndə nə var, nə yox? Mən də belə də yorğunam, dərsdən gəlmişəm. Ona görə çıxa bilmirsən buradan bura. Yox, Qocalmısan, hər gün evdə insan yorulur. Dedim, təmiz havadır da, oturaq parkda söhbət Yaxşı edək. deyil, biraz söhbət edirdik. Sizin həyət adamın ürəyi sıxırlar. Niyə belə darıxdırıcıdır? Başa düşmədim. Nə olmalı idi ki, hər gün sən konsert göstərməliyəm burada? Yox, nə konsert? Nə bilim, elə bir adam heç yaşamır burada. Qəribə qonşularımız var. Qəribə zat deyil, çox da yaxşı qonşularımız var. Sən ki, burada yaşamırsan. Nə olsun, amma nə bilim, sıxıldım. Hara baxırsan sən? Balkona baxırsan. Hə, ora balkon həyətdir. Sənin bəyənmədiyin həyətə baxıram. Hə, torbada pişik var. Boş-boş danışma, nə pişik? Nə bilim, hə, deməli onda ora həyətdir. Bura nədir bəs? Həyət buradır. Hə, aydındır. Ha, qulaq as, söz deyəcəm. Sizin qonşu var idi, oğlan. Toyu olacaqdı. Nə oldu onun axırı? Nə bilim, toyu olacaqdı. Qonşumuz toyu olmayan. Yaxşı yadıma saldın, sənə danışacaqlar. Yığışdıq hər üçün hazırlaşırdıq gün kimi. Hazırlıqlar super. Amma bax düz orada, düz o blokun yanında haldı. Bax burada düz dayandı. Dayandı riski. Dedik nə olur? Gətirdilər maşın işləmir. Gətirdilər nə bilim nəsə çatışma, nə bilim nə. Hələ bir şey deyirdi də. Birdən gördük maması düşdü. Vahimə ilə tez-tez oğlunun yanına, bəyin yanına. Nəysə bir də gördük bəy maşından düşür, əsəbi gəlir. Bax sənə hələ bunlar düz orada. Görürsən, bax düz orada. Bir çırpdı yerə getdi. Yaxşı. Doğrudan. Oy, istəmirəm deyir. İstəmir də, adam insandır da. İstəmir. Sən niyə buna sevinirsən? Neynəməliyəm? Cəmaatın qızını bədbəxt eləyib. Nə sevinməz, ağlamalıyam. Toydur da olmadı. Mənə nə özdə onun toyunu? Nə bilim, mənə elə gəldi ki, toyun olmamağına yaman sevinmirsən. Sənə elə gəlir. Nə bilim. Nə bilim, yox, elə deyil.
İra? Ben. İnan. Sen hara, bura hara? Ben sevgilimin yanına gelmişim. Mənə necə tapdın? Bax, Bakıya gələndən səndən danışmamışdıq. İqbal? Bəli. İqbal. İqbal əsl dost kimi hərəkət edib. Çünki İqbal bilir axı mən səni necə də çox istəyirəm. O bilir sən mənə necə də əzizsən. Mən sənə görə Bakıya gəlmişəm. Pis də olsa amma sənin dilində danışıram. Həmid, sən istəsən belə, mən sənin dinini də qəbul edə bilərəm. Bax, sən bunu istərdin. Darıxmışam sən. Darıxmısan, hə? Elə darıxdığına görə təzə işə düşmüsən, Həmid. Malalətkaya vurulmuşsan, hı? Bəlkə də sən ona görə toydan imtina elədin. Yəqin ki o buna dəyər. İriçka, gəl bura. Çox darıxmışam sənin üçün. Sən axı hələ ki zəifsən. Bəlkə o uşağın məhəbbəti sənə güc verir. Həmid, bilirsən, Bəs nə? Gəl bura. mən bilmirəm sənin sağ qalmağına, toyun olmamağına görə sevinim ya yox. Eşidəndə ki, sənin toyun olmayacaq, mən elə sevindim ki. Mən elə xoşbəxt oldum ki, amma indi nə olacaq heç özüm də bilmirəm. Niyə belə elədin? Axı niyə? Niyə, Həmid? Mən sənə hər şeyi başa salaram. Tələsik qərar vermə. Axı sən bilmirsən nə var nə yox. Mənə heç nə başa salmaq lazım deyil. İqbalın boşboğazlığı aləmi vurub bir-birinə. Mən hər şey bilirəm. Sevgilim. Gəl. Sevgilim dedim sənin. Necə də qəribə səslənir indi bu söz. Elə deyilmi? Həmid, səni çox istəyirəm. Səni çox istəyirəm. Sən ki bunu bilirsən.
olub yenə? Başladın yenə? Hı? Ay Camal. Dön telefonlarımı niyə götürmürdün? Danışa bilmirdim də. Xalam düz ağzının içinə baxırdı. Saat 1-də xalan sizdəydi. Bizə gəlmişdilər, bizlə qaldılar da. Mesaj yazmaq sənə. Yazdım ki, danışa bilmirəm, yaz. Bilirsən ki, mən mesaj yazmaqdan zəhləm Sağlaysan da. Yaxşı, zarafat elədim, Camal. Qardaşından nə xəbər? Hı? Nə xəbər olacaq ki? Nasıl bir çaqqalın üzünə bütün həyatını məhv elədi. Bəs indi nə edəcəksiniz? Nə eləməliyik? Cəzasını çəkib çıxacaq da. Baxma da, bir tanışınız olsaydı, heç olmasa ağız açardınız da. Ağız açıb nə edəcəyik? Sən nə danışsan, nə vəbşi? Mən səni bura onun üçün çağırmışam, ha? Hə, nə eləmişəm yenə? Bəlkə kim nəsə şəhərdə görüblər? Oturub durduğun 2 qız var. İkisi də iynəyir. Necə yəni eləyir? Bilmirsən iynəyir nədir? Eşit mən. Mən sənə deyirəm. Eşidən biləm. Belə işlərlə əlaqən var, səni sümükləvi sındıracaq. Deyirəm, valla sən dəli olmusan. Camal. Başa düşmürəm, indi axşamlar hərdən qızlarla nə bilim kafeyə, restorana, ildə bir dəfə kluba gedirəm, sonra narkoman elədin, nəsən mən, xəbərim var? Belə də olmaz axı. Ola bilər də, kimsə çəkir, kim eləyir, kim nə bilim nə eləyir, onun mənə nə aidiyyatı var axı, ha? İndi mən günahkar deyiləm ki, mənim dalımca kimsə düşür, yenə bunu desəydilər, haradasa deyərdim, hə də, ola bilər. Amma da uyduranda elə yalan uydursunlar ki, inandırıcı olsunlar. İndi mən neyniyim ki, Allah məni gözəl yaradıb da. Hı? Mənim günahımdır. Mən cəmaata deyə bilmərəm axı, ay cəmaat, baxmayın mənə. Sevgilim qısqancdır. Mənə gün verib işıq vermir. Yaxşı. Hı. Bax, yenə deyirəm. Eləməsən incidim. Yaxşı? Yaxşı, baş üstə. Yaxşı gedir. Beni o da incitti. Nə oldu? Məsələ bitdi. Vəssalam. Nə bilim. Bu işin son nöqtəsini qoymaq lazımdır. Nəsə eləməliyik. Həmid, dedin ged elçiliyə, getdim. Mən borcumdan çıxdım. İndi nə etmək lazımdır bilmirəm. Gülü, bilmirsən, biləndən soruş. Kimdən? Deyə bibidən. Bibidən soruşdum da, elçiliyə o dəqiqə həri deməzlər. Deməli, indi bir də elçi getmək lazımdır. Bilmirəm. Yaxşı. Onda götür telefonu, zəng elə. Dinən ki, indi elçiliyə gəlirik. Yaxşı eləyərəm. Yox Gülü, elə indi bu dəqiqə. Görmürsən yemək pişirirəm. İndi uşaq durub yemək istəyəcək axı. Uşaq qaçmır. Ver bunu mənə. Get zəng elə. Əminə qaçır bəyəm. Deyən uşağa baxın. Alo? Suqra xala? Suqra xala nə olar? Mənəm, Gülgəzdir. Mələk xalanın qızı. Hə. Bəli. Suqra xala, biz yenə Əminə üçün gəlmək istəyirdik.
Qızım, Nə vaxt sizi narahat edə bilərik? əslində mən özüm istəyərdim qızımın Həmid kimi ər olsun. Amma özünüz atasını eşitdiniz də. Əminə hələ uşaqdır. Onun əlindən heç biş-düş də gəlmir. Ay Suqra xala, öyrənir də yavaş-yavaş. Biz də kömək eləyərik. Yox, Əminənin ərə gedən vaxtı deyil. Yox ey qızım, açığı başa düşürsən, onun bu toy həngaməsindən sonra gözümüz yaman qorxub. Yaxşı Suqra xala, sağ olun. Yenə yox. Nə deyim vermirlər axı? Deyir, Həmidə etibarımız yoxdur. Qudurub bunların hamısı. Sus, uşaq yatıb. Hamısı başlığında sızan mənə. Nətər maşındır? Xoşuma gəlir? Hələ buna bax, salonuna bax sən. Gəl bax da. Nətərdir? Təkərlərə bax, disklərinə bax sən onun. Keç otur, gəl. Otur içinə. Nətərdir? Əla maşındır, amma mənə çatmadı. Nə çatmadı sənə? Sənin Rigada o qədər maşınların var ki. Nə inirdin bunu? Biz nə vaxt gedirik ya? Sabahda biri gündə. Biz sabahda birisində gedirdiksə, onda nə inirdin bunu? Əhməd sürəcək maşını. Bekarçılıqdan aldım. Həmid, sən belə bekarsan? Sənin xəbərin var ki, artıq bizim orada bağladığımız müqavilələr hamısı pozulub. Biz orada olmalıyıq. İqbal, qabaqdan gəlmiş deyirsən. İraniyə çağırmışdım bura. Güclə yola salmışam, getdi. Dedim bəlkə o sənin başına ağıl qoya bildi də, mən daha bacarmıram sənlə. Qardaş, cəmaatla müqavilələrimiz var bizim. Müqavilələr pozulur. Biz get-gedə ziyana düşürük. Qutar da bu qızmız söhbətini daha. Əgər bir dəfəlik evdən ya da çıxaq, cəhənnəm olaq gedək də buradan. İqbal, sən mənə ağıl öyrətməyə hələ çox var. Belə can yandıransan, özün çıx getiriylə. Yekə-yekə danışma. Adı söz səni belə yandırır, ha? Nə belə cırt-quz danışsan, ha sən? Sən adam olmayacaqsan. Axşam görüşərik. Get. Necə istəyirsən.
Plan dəyişdi. Bizim maşın var abi, bana sağ Salam. Salam, salam. Necəsiz? Şükür, yaxşıyam. Yaxşı olun. Görürəm təzə maşın almısınız. Mübarəkdir. Qəşəngdir. Çox sağ ol. Qurban da sənə. Yox, ehtiyac yoxdur. Burada nə edirsiniz? Heç. Buradan keçirdim. Səni gördüm, dayandım. Niyə? Necə yəni niyə? Bilirsən, indi qonşumu burada qoyum gedim. Gəl aparım səni evə, Şəngülüm. Yox, ehtiyac yoxdur. Qızlarlanam. Problem yoxdur. Çağır qızları da birlikdə gedək. Heç bilmirəm nə deyim. Nə deyəcəksən ay qız? Çağır qızları da var. Çağır gedək. Qızlar! Salam. Əleyküm salam. Qızlar, Həmid bizi evə aparmaq istəyir. Gedək? Nə bilim. Keçin oturun maşına qızlar. Hə qızlar, hara gedirik? Hamımız bir gedirik onsuz da. Buyurun qızlar. Çox sağ ol. Əminə, sənə sözüm var idi. Buyur. Qapıları bağla da, qızlar eşitməz. Sirdi axı. Həmid, hara gedirik? Eşidirsiniz məni? Hara gedirik? Həmid, qorxudursuz məni. Hara gedirik axı? Biz hara gedirik? Həmid. Əminəni qaçırdılar deyəcəm. Getdik yollarsan, Həmid! Elə gərək gedib vuraydın. Səndən soruşuram. Mənim yanımda olanda heç nə yox. Bu sənin günahındır ki, yox amma fəsillər gətirməz ömrün baharını nədən? Ürəyim doludur, sevgidən gözü tox amma İtirib gedirəm qəlbimin giriş açarını. Ürəyim doludur, sevgidən gözü tox amma Bu sənin günahındır ki, yanında yox amma İllər keçsə də, qəlbin başqasını seçsə də Mən səni satmaram dünyanın ən böyük varına Son qərardan uzun illər geçsə də O qəlbin başqasını
başkasını seçsə də bu sevgi kül olub küləklər soğulub bir də yok ama bu sənin sınağındır ki yok ama bu yollar uzanır kimsəsiz sahilə tərəf Kölgəndə, dövrəndə dolaşan azğırıq amma Dərdlərə əyilməz qapanmış ağrılara da Kölgəndə, dövrəndə dolaşan azğırıq amma Bu sənin günahındır ki yanında yok amma İllər keçsə də, qəlbim başqasını seçsə də Mən səni satmaram dünyanın ən böyük varına Son qərardan uzun illər geçsə də O qəlbin başqasını seçsə də O sevgi kül olub küləklər soğulub bir də yok mən başqasını seçsə də Mən səni satmaram dünyanın ən böyük varına Son qərardan uzun illər geçsə də O qəlbin başqasını seçsə də O sevgi kül olub küləklər soğulub bir də yok